gözlerin sesini duymuyorum. Axşamınız xeyir olsun, hörmətli həmvətənlər, hörmətli qonaqlar, hörmətli Azərbaycanımızda bu günləri yüzlərlə, minlərlə qonaqlarımız var. Bugün Güney Azərbaycanımızdan çox dəyərli qonaqlarımız, bizim gecənin səsinin qonaqlarıdır. Hər biriniz xoş gəlmişsiniz. Hər birinizə gecələr, hər zaman evinizə xeyir, uğur, bərəkət gətirsin. Belə gözəl musiqilərlə gününüz xoş geçsin. Əziz tamaşaçılarımız, hər zaman olduğu kimi bugün də gecənin səsi fərqli bir gecədir. Ona görə ki, bugünkü gecəmizdə çox dəyərli səs sahiblərini, gənc istedadlarımızı dəvət eləmişik və Güney Azərbaycanımızdan olan qonaqlarımızı bugün burada mən istəyirəm ki, onların gözəl ifalarını sizlərə eşitirəm. Hörmətli həmvətənlər, hörmətli
gecəmizin səsini sevə-sevə səbirsizliklə izləyən həftə boyu tamaşaçılarımız, hər birinizə gözəl istirahət arzu edirəm. Bugün də adət ənənəmizə sadiq qalaraq gecənin səsi çox gözəl təmtaraqlı, musiqili, gözəl avazlı sənətkarlarımla bərabər sizlərin görüşünə gəldik. Mən istərdim gecəmizin gözəl keçməsində hər zaman böyük zəhməti olan Laçın instrumental ansamblını mən ilk öncə salamlayam dostlarıma, mənim qardaşlarıma çox-çox təşəkkür edəm. Laçın instrumental ansamblının musiqi rəhbəri Tofiq Xudayarov başda olmaqla, simli alətlərin mahir ifaçısı Akif Sədrəddinov, Güləriz qardaşım, hər birinizi mən salamlayıram. Nəfəs alətlərində Pərviz bəyə, zərb alətlərində Vüqar bəy, Elçin bəy, Asif qardaşım, hər biriniz var olun ki, belə gecənin bu vaxtı, saatın bu anında bizim xalqımızın və bizliyən tamaşaçılarımızın xidmətindəyik. Əz tamaşaçılar, hər zaman olduğu bu kimi bugün də gecənin səsinə həmişə dayaq olan Anakür istirahət məkanını mən ilk öncə salamlayıram ki, onlar daimi bizim gecənin səsinin belə xalqın xidmətində olması, bu gözəl verilişi, bu gözəl saatı hər kəs izləyir, istər Azərbaycanımızda, istər Azərbaycanın hüdudlarında, Güney Azərbaycanımızda, Rusiyada, Türkiyədə, xarici devlətin elə bir yeri yoxdur ki, oradan gecənin səsini izləməsinlər. Bizlərə minlərlə, yüzlərlə yazanlar var. Hər birini buradan qucaq dolu salamlayıram. Hər birlərinə hər zaman gecələrinin səhəri şad günlərə, xeyirli günlərə açılsın üzlərinə inşallah. Bugünkü gecəmizdə bizə bu yumuşaq mebellərdə xidmət eləyən Azərbaycanımızda əvəz olunmaz Laçın mebelə buradan öz böyük təşəkkürlərimi, salamlarımı göndərirəm ki, var olsunlar ki, hər zaman bizə böyük diqqət ayırırlar. Laçın mebel Bakı-Sumqayıt yolunun 7-ci kilometrində Riyad Ticarət Mərkəzində 21-ci sırada Aydın müəllimə şəxsən zəng açın 050-322-41-41 nömrəsinə zəng açın. 050-322-32-65 nömrəli telefona zəng açın. Orada bizim qız balalarımızın, gəlin köçən, toyları olan subaylarımızın evlərinin bəzədilməsində, onların gözəlliyi ilə yerbə yerində yataq qonaq dəstində xidməti olan Laçın mebelə öz təşəkkürümü bildirib və sizlərə istəyirəm ki, ayaq açasınız. Əziz tamaşaçılar, mənə bu həftə boyu o qədər zənglər gəlib, o qədər yazanlar var. Mən ilk öncə onların hər birinin yazan əlləri var olsun, ürəkləri var olsun, qəlbləri var olsun, musiqi duyumuna, musiqi seçiminə görə onların hər birinə var olun deyirəm ki, onlar yaxşını pistən seçə bilirlər. Yüzlərlə zənglərimiz var ki, bə Habil Laçınlını görmürük. Habil Laçınlı, Habil Hacıyev bugün mənim qonağımdır, mənim qardaşım hər zaman mənlə bərabərdir. Habil, sən çox istəyirlər, çoxlu maşallah kütlə tamaşaçı sevgisi qazanmışsan. Hamı mənə sual verir, zəng açırlar ki, Habili görmürük. Habil maşallah, başı toylara qarışıb, qoy həmcə toy olsun. Xoş gəlmirsən, var ol. Mən sənə bir arzu edirəm. Bütün sənətkarlarımıza bu şamildir ki, Ulu Tanrı bizləri yaradan, yeri göyü xəlq eləyən hər bir sənətkardan heç vaxtı xalqın sevgisini almasın. Sən o sevgini qazanmışsan. Çox sağ olun, Atik qardaşım. Mən də xalqımızın axşamı xeyir olsun deyirəm. Var olsun əyləşən tamaşaçılarımız. Mən həmişə qeyd eləmişəm, Atik qardaşım. Çox sağ olsunlar, var olsunlar. Əziyyətlərini halal eləsinlər. Yəni, bu verilişə o qədənə diqqət göstərirlər, yəni tanış simalardır hamısı. Hər verilişdə burada olurlar. Mən baş əyirəm sizin qarşınızda. Öpürəm sizləri. Burada eşq olsun deyək. Və bizim qonaqlarımız var Güney Azərbaycanımızda. Onların hər birinə də mən böyük onlar da xoş gəlib, doğma ellərinə gəlib. Və qeyd eləyim, Natiq qardaşım, bizim mənim tələbə yoldaşlarım gəlib və bizim səninlə, mənim də əziyyətimi çəkən təşkilat qardaşım buradadır. Saç ustamız. Eşq olsun deyə, var olsun. Və Natiq qardaşım, bəyək dedin toylardadır, cəmat elə bilər ki, biz ayrı toylara gedirik. Biz həmişə bir yerdəyik. Yəni, bu veriliş də uzun ömürlü olsun. Doğrudan da, indi bilmirəm, sən onu görürsən, görmürsən, bunun zirvədədir, bu reyting zirvədədir. İndi bilmirəm, sənin görürsən, görmürsən, amma Allaha and olsun. Qıraqdan
mənə elə heç bəlkə də sənə o qədər zəhk gəlmir. Sən haqdaşı Natiq müəllim gözəl veriliş, o verilişdən yoxdur belə. Deyirəm, ay qardaş, özünə zəng eləyin, özünə təbriklər göndərin. Çox sağ olun. Fərqi yoxdur. Mən sənə təşəkkürüm bildirirəm. Niyə? Həmişə axtarışda olmuşsan ki, yaxşı səslər, yaxşı ifalar, yaxşı ifaçı bu verilişə gətirəsin. Həmişə axtarışda olmuşsan, milli musiqi üzrə həmişə axtarışda olmuşsan. Buna görə mən səni alqışlayıram, alqışlar gəlsin, öpürəm səni. Çox sağ ol. Və bugün də yenə çox sağ ol deyirəm ki, belə gözəl sənətçilərlə, gənclərlə, yəni Turalın körpəliyin mən tanıyıram, həm qohumuq, bacı oğlu düşür, qohumuq. Qardaşımız da dəfələrlə toyda olmuşuq, yəni sənlə də... Bilirsən, toylarda olmuşuq. Eşq olsun deyirəm. Var olun. Allah sizi qorusun. Çox sağ ol, Habil müəllim. Çox təşəkkür edirəm. Habil, hər şeyi yerbə yerində dediyin üçün, bildiyin üçün sənə böyük təşəkkür edirəm. Əziz tamaşaçılar, mən həmişə demişəm, burada əyləşən bizim çox hörmətli axsaqqallarımız var, ziyallarımız var. Demişəm ki, tərk bu efirlər, bu səhnələr papriyalar üçün deyil. Və bizim o qədər gənclərimiz var, o qədər istedadlarımız var rayonlarda və Güney Azərbaycanımızdan gələnlər var, onlara biz yer verməliyik. Mən Dünya Televiziyasının rəhbərliyinə böyük-böyük təşəkkür edirəm ki, heç vaxtı fərq qoymuyor. Həmişə deyir ki, istedadı varsa çəkin qabağa, qoyun xalq sevsin, xalq tanısın. Mən bugünkü dəyərli qonağımız... Gözəl qardaşım, mən ona xüsusi hörmət etiramla onu salamlayıram. Key Cavuz bəyi mən salamlayıram. Bizim Güney Azərbaycanımızdan gəlib. Xudafərin deyəndə bizim qəlbimiz parçalanır. Ona görə ki, Güney Azərbaycanımız o tay bu tay fərqi yoxdur. Amma bizim Xudafərin körpüsü bizim gözümüzə bir dağdır. Gün o gün olsun ki, bax o körpü yenidən bərpa olunsun. Qüdrətli Azərbaycanımızın ordusunun gücü səyi nəticəsində və dövlətimizin birliyi nəticəsində o körpü yenidən qurulsun, inşa olsun. Biz öz yurdumuzda, torpaqlarımızda, Güney Azərbaycanımızdan olan dostlarımızı çağıraq. Mən sənə təşəkkür edirəm. Xoş gəlmisən. Mən də birinci Dünya TV kanalının rəhbərinə də təşəkkürümü bildirirəm. Çox sağ olun. Güney Azərbaycanda mən sevən insanları salamlayıram buradan. Dəyərli bir toxuyanlarımızı salamlayıram, qardaşım. Habil Laçını, Turalı, sizə yenə də dərin təşəkkürümü bildirirəm. Tamaşaçıları burada salamlayıram, çox sağ olsunlar. Əziyyətə düşürlər hər vaxt. Amma oğlanlarımı Utayda salamlayıram. Xudafərin şəhərində olan insanlar ki, mən sevən insanları... Keykavuz, çox üzr istəyirəm. Hamısını salamlayıram. Hamısına salam göndərir. Sən onlara salamlamaq üçün gərək gözəl ifa eləyəsən. Burada çox üzr istəyirəm. Sözü elə eləyin ki, saxlamayaq. Ona görə ki, bu musiqili bir proqramdır. Bura gələn elə salamla, bu Toylar Kralından qalma bir adətdir. Toylar onu salamlayır. Bu salamlamaq budur ki, mənim əzim. Natiqin, Habilin, Turalın, Keykavuzun o qədər gözəl ifası olmalıdır ki, onu insanlar, bizi sevənlər özləri düşünür ki, burada zaman, vaxt var. Elə bir gözəl ifa istəyəcəm ki, səndən. İnşallah onlar özləri sənin salamlarını böyük alqışla salamlayalar. Bəzi tamaşaçılar, mən istəyirəm ki, bu gecəmizdə dəfələrlə mən dəvət eləmişəm. Çox dərli, gənc, istedadlı bir gözəl deyərdim ki, xanəndəmiz inşallah gələcəkdə Azərbaycanımızın adını yüksəldən bir gəncimiz Tural Məmmədov, mən salamlayam. Tural, sənə xoş gəldin deyirəm. Var ol. Gözəl bugün keçən həftələrdə olduğu üçün bugün nə gözəl ifalar olsa sənə şəxsən mənim üçün çox hörmətli elimizin dəyərli oğlu Vahid Bayramov zəng eləyib sənin haqqında mənə o qədər təşəkkürlər eləyib ki, var ol ki Tural Məmmədovu ora dəvət eləmişsən. Buyur sən də qısa salamla, sonra ifaya yer verək. Axşamınız xeyir olsun, Natiq müəllim. Mən də sizlərə özlərin təşəkkürümü bildirirəm ki, bir daha məni bu Gecənin Səsi proqramına ən baxımlı verilişi bizə dəvət etmişsiniz və bizi burada ekran qarşısında və burada stüdyada əyləşən tamaşaçılarımızı salamlayıram. Var olun ki, bizim kimi gənclərə belə yer verirsiniz və bizi müşahidə edəcək bizim ölməz sənətkarımız olan Məhəbbət Kazımov adına Laçın İnstrumental Ansamblını salamlayıram.
Var olun, sözlərin təşəkkürümü bildirirəm. Çox sağ ol, Tural, Habil. Sən bir söz işlətdin ki, elə bir şey başa düşərlər ki, biz bir yerdə olmuruq. Biz hər zaman bir yerdəyik və elimizin, obamızın şənliklərində hər zaman bir yerdəyik. Və bugün istəyirəm ki, bizim qonağımız var, növbəti qonağımız, o həmişə toyda da biraz arxeyindir. Yəni, biz izləyən tamaşaçılarımız o saatı anlayalı kimdir. Biraz onun üçün saat, zaman, tələsi işi yoxdur. Qonağımız var növbəti, gözəl bir ifaçımız, sevilən bir sənətkarımız bizim qonağımızdır. Mən istəyirəm ki, Habil Hacıyevdən, əziz həmvətənlər, əziz tamaşaçılarımız, gözəl bir ifa gəlsin. Gözəl bir ifa ilə mən bizim sevənlərimizi istər, bizi Ulu Borçalıdan, Qaraçöpdən, Dumanistan bizi izləyirlər, Gəncəbasardan, Şəmkirdən, Tovuzdan izləyirlər, Krasnoyarsk şəhərindən izləyirlər. Bizim izləyən bütün tamaşaçılarımıza musiqi qədər ömür arzu eləyirəm. Yüreğim canım adına yanım koyma bu cahanda. Yüreğim canım adına yanım koyma bu cahanda. Dineceğim düzüm bu hizana ben koymuşam. Vermişsən əlini yaltaq əlinə, qatmışsan aləmi bir-birə dünya, vurmuşsan zalımın zindanın yerə, döyürsən kasıbı boş yerə dünya, nizamın tərəzin şeytan əlində, çəkir mənliyini böhtan əlində, mərdi qova qova namərd əliylə, başqalaq eyləyib döyürsən dünya. Həzz aldın xeyirdən, həzz aldın şərdən,
oyuncaq saydığın sən bu bəşərdən, doymadın ökər də bəy də nəşəndən, uydurdun hamını boş yerədim ya. Səndən umacağım deyim varmı, yox. Sənə eytibarım deyim varmı, yox. Eyvaza məbədi yerim varmı, yox. Bəs niyə döyürsən boş yerə dünya? Yerlərə baxdım dumanlı çəl, yerlərə baxdım dumanlı çəl, göylərə baxdım qaçı bəl, köylərə köylərdir yaşılı saray. Görüş var bir ömrü, görüş var bir ömrü versən də azdır. Görüş var getməyə adam can çəkir. Görüş var sevinci sığmır illərə, görüş var fərəhi bir can çəkir. Sən getsən ən şirin arzuyla, kamla, sevincin sel olar, dərdinsə damla, ürəkdən verilən xoş bir salamla, əli əli sidər, qanı qan çəkər. Ayrılıq həyatda hər şeydən çətin, min bir əzabı var bir məhəbbətin. Gəlməzsən, yandırar məni həsrətin. Gələrsən, nazını Zəlimxan çəkir. Rəhmət Zəlimxana. Gelmişsin ya melek tabi, derdime derman edesen. Gelmemişim güzelim, eşk için yaratmış bu hayat beni artır. Eşk için yaratmış bu hayat beni artır, gördüm gözden şad beni. Ya bir de beni ya yaşat beni. Ay zalim balası kar böyle yolmaz. Ay da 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 ay
Tural. Çok sağ olun, sağ olun, var olun Abil. Çok teşekkür ederim. Tural, var ol. Bizim çok değerli tamaşaçılarımıza, mənə, sən deyirəm, sizlərə görə bizim stimulumuz, bizim gücümüz lap yerində olur. Çox təşəkkür edirəm və dəyərli musiqiçilərimiz var olsun. Və istəyirəm ki, bizim əz tamaşaçılarımız, bizim bu gecəmizdə çox dəyərli qonağımız, dostumuz, gənc, istedadlı. İstəyirəm ki, kabustan bir gözəl ifa işləyək. Buyur, mikrofonu xahiş edirəm ki, kabusa verin. Buyur, meydana. Ancaq ifa. Yaxşı ifa elədinsə, ayın hər bir dəfə... Natiq, qardaşımız da Qarabağlı da, yəni kökü... Keykabuz, Nabil müəllimlə biz çox dəyərli bir həmvətənlərimizin toyundaydı. O qədər gözəl ifa elədi, mənə çox xoş olan bir səs oldu. Bizim inşallah sual verəcəm Keykabuza. Keykabuzun da əsli kökü... Azərbaycanımız Cəbrail rayonuna bağlanır. Buyur, gözəl bir ifa gəlir Keykabustan. Sizləri istəyirəm alqışlayaq bir gözəl oğlan. Ay biri tamamdır Ceylan.
Bəli, Ceyran amandı Ceyran, halım yamandı Ceyran. Üç gün vədə vermişdin, üçək tamamdır Ceyran. Buyur, əyləş, keyşabı. Çox təşəkkür edirəm. Bu mahnı haqqında mən sənə sual verəcəm. Bunu çox gözəl müğənnimiz, populyar müğənnimiz, sevilən müğənnimiz Əflatun Qubadov gözəl ifa edib. Bugün el şənliklərinin hər birində o mahnı ifa olunur. Bəs Güney Azərbaycanımıza bu mahnıya toylarda müraciət edirlərmi? Çox sağ ol, müəllim. Bu mahnı əslində bizim mahnımızdır, yəni mənim mahnımdır. Orada toylarda olan kamerası dostumuzla bir yaxın toyda baham olmuşdu, Toyut müəlliminlə. Yəni Əflatun bəyin də yaxın dostudur, qohumudur, nə bir aşinasıdır. Hə, bu mahnı Əflatun bəyə belə biz verdi, oxudu. Allah şurada yax salındı, Əflatun müəllimi də buradan salamlayıram, çox sağ olsun. Yenə də tamaşaçıları, sizi dərin təşəkkürüm bildirəm, çox sağ olun. Çox sağ ol, Keykabuz, hər işdə bir gözəllik var. Bu mahnı sənin özünə şəxsi məxsusdur. Bəli, bəli. Sözlərini də sən yazmışsan. Sözlərin yox, yaxın bir dostum vardır, sözlərin o yazıbdı. Hə, mən Əflatun qardaşıma çox-çox təşəkkür edirəm. Çox gözəl bir ifadı, oynaq bir ritmik musiqidir. Yəni, toylarımızda maşallah, gözəl şirindir. Gözəl ifaçılar onu gözəl ifaliyyəndə gözəl olur. Əflatun çox gözəl oxuyur. Birdən toylarda mənim də özümə, biraz keyfim yaxşı olmayanda habilə xaric edirəm ki, məbləğin demirəm, sənə bir summanı verirəm, o mahnını bir kuflet ifa ilə. Habil, bu çörəli bir mahnıdır. Çox təşəkkür edirəm, inşallah Əflatun qardaşımız da növbəti həftələrdə qonağımız olar. Əz tamaşaçılarımız, mən istəyirəm sizləri intizarda qoymayam. Bu gecə Habil Hacıyev ilə, Habil Laçınlı ilə bərabər, mən bəxt edim, hər köyün bir ifaçıdır. Hamı çox istəyir, bilir ki, mən ona uzun illərdir. Doğma mənə əziz olan bir insandır. Toylara da həmişə sərbəst gəlir, arxayın gəlir, səmimi bir insandır. Gəlin, ürəkdən salamlayıb alqışlarla Fədaya Laçını bir gün alqışlarla alqışlar. Fədaya xanım, xoş gəlmişsən. Xoş gəldin. Səni bu tamaşaçıların hamısı səni çox istəyir. Səni mən də çox istəyirəm. Buyur, burada. Bəli, hələ oturma, hələ gec gəlmişsən. Gec gəlib, güclü gəlmə. Fədaya xanım gözəl ifasıdır. Fədaya xanımın bu yaxın günlərdə mən Rusiyada bir dostların məclisində idim. Fədaya xanımın kəsmə şişəsini orada qoydular. Stolda çox dəyərli vətən sevən, vətənpərvər dostlarımız var idi. Buradan onların hər birini Moskva şəhərində alqışlayıram. O kəsmə şişəsiyə görə göz yaşı döydülər. İnşallah bugün yəqin ki o mahnını ifa eləyəsin. İnşallah. Mən salamlayıram hər birinizi və gecikdiyimə görə üzr istəyirəm. Bir yaxın adamın toyundan gəlirəm. Elə Laçınlıların toyuydu yeri gəlmişkən. Allah xoşbəxt eləsin. Ona görə biraz gecikdim. Yəni, üzr hesab eləyim. Olur, yoldu, izdi, maşında. Mən də salamlayıram hər kəsi. Ekran qarşısında bizi gözləyən tamaşaçıları salamlayıram. Əmoğullar zəng vurma bayaq yoldakı. Bəs sən verilişə getmirdin. Deyirəm ki, başlayıb mı? Gülürlər. Deyirlər ki, mən... Xəbəri yoxdur ki, başlayıb. Deyirəm, valla gecikmişəm. Yəni ki, yenə də üzr istəyirəm, həqiqətən. Salamlayıram musiqçilərimizi də, qonaqlarımızı da salamlayıram. Əyləş, mən istəyirəm ki, Fədaya xanımın ifasını eşidərik, qoy yol gəlib, biraz rahatlaşsın, yaxın otur. Mən istəyirəm, əz tamaşaçılarımız Tural Məmmədovdan, bizim istedadlı gənc ifaçımızdan gözəl bir ifa gəlsin, Tural Məmmədovun. Fədaya xanım, Tural da bizim elimizin, Laçınımızın çox gənc istedadlı bir övladıdır. İnşallah ifası xoşuna gələrsə, növbəti... Duyət oxuyaram onunla. İnşallah. Xoşuma gəlsə, ha. Eşk olsun biz izləyən daimi tamaşaçılarımıza. Thank you.
Bağlama bəxtə, taliyə, taliyə nə var ki? Bəxtə nə var ki? Giley nə lazımdır bədədən vaxtdan? Sədağa gözləmə, hər qələn vaxtdan. Taxtın nə vecinə sən düşdün taxtdan? Özgəsi çıxacaq, taxta nə var ki? Dal dalan uğursuz əsən küləkdən, astarı şeytandan üzü mələkdən, keçir şadağadan ələ ələşdən, yazıq bəhmənin sözündə saxta. Ay fədayə, nə var ki? Rəhmət bəhmənə, eşq olsun tural balamıza. Nədəndir sözmə? Thank you.
sallam. Cemali ay balamıyam, şöylesine dolanmam. Deyrem ateşle merdi merdane yanlam, ateşle merdi merdane yanlam. Bu kasiyet menen pervane dendiye. Çox sağ ol, çox təşəkkür edirəm. Var ol, gözəl ifa üçün və bizim dəyərli musiqiçilərimizə çox sağ olun deyirəm. Əziz tamaşaçılarımız, əziz həmvətənlər, bizi izləyən, gecənin səsini səbirsizliklə gözləyən tamaşaçılarımız, mən istəyirəm ki, Fədayə Laçından gözəl bir ifa gəlsin. Bir gözəl alqış istəyirəm Fədayə xanıma. Fədayə xanım, inşallah sizin ifanızdan sonra mən son vaxtlar Azərbaycanda dəb olub. Hamı bunu hər kəs bilsin ki, yaxşı ifaçıya, yaxşı insanlar, yaxşı musiqi bilənlər dəyər verir. Sənin sənətin, sənin Azərbaycanda deyərdim ki, yeşdi. Mən siz ifa eləyəndə,
Allah can sağlığı versin. O kadar mənə zəng açırlar ki, Könül xanım Xasiyevanı dəvət eləmirsiniz. Allah bütün səhhətində problem olan xəstələrimizə şəfa versin. Övladının biraz inşallah çox gözəldir, yaxşıdır. Allah Kazım balamıza can sağlığı qismət eləsin. Könül xanım ifa eləyəndə mən rahatlaşıram. O ifada bir gözəllik var. Sizin də öz gözəl ifalarınızın öz sehri var. İndi mən istəyirəm ki, burada sizi çox istəyəndən sahib əmi buradadır. Zahir əmi buradadır. Bunlar hər biri səni və Güney Azərbaycanımızdan sizi çox istəyənlər var. Eytiram qardaşım sizi çox istəyir. Elə bir ifa elə ki, həmi biraz ruhən musiqinin nətər deyim, bir kölgəsində rahatlaşa, sonra da şən bir ifa ilə fədal açımı Allahçını alqışlaya xaric edirəm. Təşəkkür edin. Bu dünyada, bu dünyada.
Never.
Sağ olun, var olun. Fədayə xanım, Habil, çox sağ ol. Fədayə xanım, əyləşmir, əyləşmirik. Mən sizə çox-çox təşəkkür edirəm. Belə musiqilərimizə, belə gözəl ifalarımıza müraciət etdiniz. Dünya sənin, dünya mənim, dünya heç kimi. Bu dünya heç kimi üçün deyil, dünya əbədi deyil. Hərə bir yaşam tərzi var, hərə iz qoyanlar var. Allah bütün dünyasını dəyişənlərin məkanını cənnət eləsin. Ulu öndərimiz ən sevdiyi mahnılardan biri idi. Bizim çox böyük sənətkarımız Niyaməddin Musayev bu gözəl manifa eləmişdi. Qoy bütün dünyasını dəyişənlərin ruhları şad olsun. Mən istəyirəm ki, Azərbaycanımızda nömrə bir olan Axçəyimlə, bunu hər kəs bilir ki, Axçəyim nömrə birdir. Axçəyimlə bizim xanım müğənnilərimizə belə gözəl çiçəklərlə qiymətləndirirlər. Mən sizə bu çiçəklərin ətri qədər ömür arzu edirəm. Axçəyimə böyük təşəkkür edirəm. Buyur Fədayə xanım, əyləş. Axçəyim hər zaman bizə dəstəkdir. Əziz tamaşaçılarımız, əziz həmvətənlər, növbəti ifalarımız yenə var. Bugün bizim çox gözəl bir balamız Şəkidən bizi izləyir. Bəkir Qasımlı bizi izləyir. Çox dəyərli bir ailənin övladıdır. Atası bugün Azərbaycanımızın keşiyində, Azərbaycanımızın sərhədlərinin əzəmətli, qüdrətli olmasında böyük zəhmət olan dəyərli dostumuzu mən buradan Şəki sərhəd qoşunlarının bütün kollektivini, heyətini başda Polkovnik leytinant çox hörmətli qardaşımız olmaqla hər birini ürəkdən salamlayıram. Bəkir Qasımlı arzu eləyirəm ki, o da gələcəkdə vətənimiz üçün ləyaqətli, şərəfli bir oğul olsun. Onun babası, nənəsi Yevlaqdan bizi izləyir. Buradan onu salamlayıram. Və əziz həmvətənlər, əziz dostlar, bu günləri bizim çox gözəl balamız hərbi xidmətdədir. Mən Sahil bəyə ad günü mübarək olsun deyirəm və məhəbbət balamızın ad günü təbrik eləyirəm. Bir neçə gün bundan öncə Ləman xanımın ad günü idi. Mən onun nənəsi Bəsli xanımı təbrik eləyirəm. Atası Mobilə, anası Sevil xanıma deyirəm ki, məhəbbət bəyin və Sahil balamızın xoş günlərini Alidə xanım görəsiniz. Bilirsən, məhəbbətlə Ləman xanım, Sumqayıtda biz onların nişanlı bir yerdə apardıq. İnşallah toyunda Tural bəy də oradalar, Fədayə xanım da. Mən buradan ona böyük təşəkkür edirəm və Sahil balamıza da deyirəm ki, bugün Azərbaycanımızın keçiyində hərbi xidmətlədir, sağlam başa vursun. Həmişə vətənimizə ləyaqətdə oğlan olsun inşallah. Və bugün mənim çox dəyərli qardaşım, Axsaqqalım Azayın ad günüdür. Mən istəyirəm Azayı buradan təbrik eləyəm. O Goranboy rayonundadır. Biz də təbrik eləyirik. Çox gözəl övladları var, balalarını təbrik eləyirəm. Salam verir onların ailəsini. Mən böyük qardaşımdır. Qarabağımızda çox ağrı acı alıb. Evlərində biz olmuşuq. Bəli, bəli, bəli. Fədayə xanım bir olmuşuq. Ağca kənddə. Salamlayıram. Və nəvəsi Azayın da ad günüdür. Babasının da, dədəsinin də. Təbrik eləyirəm. Onun balalarını təbrik eləyirəm. Var olsun, hər kəs xoşbəxt olsun. Və mən istəyirəm ki, bizim gözəl dostumuz Həsən balamız hərbi xidmətini başa vurub. Goranboy rayonunda onun nənəsi Dilarə xanımı buradan təbrik eləyəm. Atası Habili Fərqanə xanımı təbrik eləyirəm. Elçin, sənə də təşəkkür edirəm ki, bizim hərbidə olan balalarımızın nə qədər ad günləri varsa, qəti qorxusu yoxdur. Bizim burada borcumuzdur ki, onları yada salaq, onların valideynlərini biz buradan salamlayaq. Və bizim Vüsal balamızın bir yaşı tamamdır. Babası Kərim müəllimi, ürəkdən təbrik eləyirəm. Əbil qardaşım adından, öz adımdan Əbil bir daha təbrik edirəm. Və Fədayə xanım, bu həftələr, bu ay çox gözəl bir aydır, bu aprel ayı uğurlu bir aydır. İnşallah qələbə zəfərin edilə apreldə, inşallah keçək. Bugün Habil Haciyevin bir oğul balası var, Əli bəyin. Əli elə bir oğuldur ki, Əli xaricdə, xarici hansı ölkədə olub Habil? İtaliyada Azərbaycan bayrağını yüksəklərə qaldırıb. Mən buradan Əli bəyin ad gününü təbrik eləyirəm. Babası Həsəni, nənəsi Zərniyar xanımı təbrik eləyirəm. Daylarını təbrik eləyirəm. Əli, xoşbəxt olasan. Mən də salam verəm. İnşallah gələcək. Əli elə belə oğuldu öyle. Əli 9 yaşından Beydər Əliyev adına sarayda böyük konsert salonlarına çıxış eləyən bir balamızdır. Əli təbrik eləyirəm və bizim
Gecənin səsinin daimi sponsoru olan, mən istəyirəm Anakürə buradan öz salamlarımı yetirəm. Anakür gözəl bir məkandır. Fədayə xanım, Sabirabad rayonunda toy mərasimlərinin, nişan mərasimlərinin, ad günlərinin, xına yaxdı mərasimlərinin keçirilməsində çox böyük bir məkandır. Deyərdim ki, əvəz olunmaz, fərqli bir məkandır. Mən onu demək istəyirəm. Yay üçün açıq havada, qış üçün öz gözəlliyi var. Və o məkanı qurub yaradan oğulları Allah qorusun ki, onlar harada yaşamaqla nasıl olmayaraq yüzlərlə, minlərlə insana dayaqdır. Buradan Anakürü salamlayıram və qısa reklamlara ayrılıq. Onun ardınca Tural Məmmədovdan bir gözəl ifa ilə bütün izləyənlərimizi salamlayarıq.
Düşür canıma Allah'a göz yaşını sil kadar ama Yaşkın mehabbet düşür canıma Allah'a göz yaşını sil kadar ama Yaşkın mehabbet düşür canıma Allah'a göz yaşını sil kadar Düştüm ana, eş kadına düştüm ana
Məmmədov, Tural çox sağ ol, var ol. Tural buyur əyləşin. Mən buradan Tural qardaşımın deməsəm ürəyim partlayar. Atasını, Məzahir qardaşımı ürəkdən salamlayıram. Çox qeyrətli oğlandı, çox etibarlı oğlandı və bütün Taxta Körpüdən bizi izləyən Laçın obalarından bütün izləyən həm vətənlərimizin hər birini salamlayıram. Tural, sən ürək sözün var, buyur. Bugün mənim əmin Fazilin siz də tanıyırsınız. Qızı Şahnazın 10 yaşı tamam olur. Onu təbrik edirəm, həmişə valideynlərinin yanında olsun və mənim bir dostum var, Mamed, özü burada əyləşib, onun balaca oğlu var, 10 yaşında Kamal. Özü Respublika çempiondur, yəni yaşı az olmağına baxmayaraq, stajı çox güclüdür. Onu buradan salamlayıram və bir də məndən inciyən bir əmin var, Nizami. Onun yaxınlarda oğlunun toyu oldu, məni çağırmışdı, mən özüm toydaydım deyə gedənmədim. Ona da buradan onun oğluna öz təbrikimi bildirirəm, Allah xoşbəxt eləsin. Çox sağ ol, mən də Fazil əmini buradan təbrik eləyirəm, sənin əmilərin də hər kəs mənə doğmadı, Fazilin balasını mən də təbrik eləyirəm. Və istəyirəm ki, kabustan bir gözəl ifa gəlsin. Buyursun qardaşım, Abil, bugün mənim çox əziz qudam, qohumum Fədayə xanım. Tofiq müəllimin evində Ad günüdür, mən ora gəlib bura gəlmişəm. Mən onu demək istəyirdim, Natiq qardaşım. Yəni, mənim balalarıyla Allah hamısı xoşbəxt eləsin. Amma xətrinə dəyməsin, ən çox istədiyim Adilə balamızın qaynanası Ad günüdür, Mətanət xanımın. Təbrik eləm, buradan təbrik eləm, Natiq əvəzdən. Fərqi yoxdur, Natiq mən. Natiq əvəzdən təbrik eləm. Fədayə xanımın təbrik eləsin ki, toyunda gəlməyib. 100 yaşın qeyd eləsin, Tofiq müəllim. Mən o sülalənin hamısını təbrik edirəm. O ailəni salamlayıram, hansı ki toyunuzda iştirak eləməmişəm. Onların övladı, onlar inşallah, nə bilim, ad qoytusuna gələrəm, iştirak edirəm. İnşallah, mən də buradan Tofiq müəllimi, Mətanət xanımı təbrik edirəm və onun gül balasının da bugün ana balad günüdür. Balamı da təbrik edirəm və oğluna, gəlninə, yeznələrinə, qudası Ramiz müəllimə xüsusi buradan salam göndərirəm. Hər zaman gününüz xoş olsun. Tofiq müəllim deyir, dünyada ən xoş günüm bugündür. Tofiq qardaşım, sənə balaların xoşbəxtliyini arzu edirəm. Buyur, əziz qardaşım, Key Cabustan gözəl bir ifa əzizlərim. Bir alqış gəlsin. Amma sən Azərbaycana qərib ola bilmərsən Nələr ürəyimdən keçdi darıxdım Zalim ayrılığın kamil ofçusu o xatlı sinəmi dəşdi darıxdım Nə kövrək sahatdı, nə kövrək yandı Nəfəsim təngidi, ürəyim yandı Kəpəzdən bir çəngə bulut boylandı Xəyal uzaqlara uçdu darıxdım Gəl yazaq varağa qalmasın adı Kim çəkər həzrəti bəhmən sayağı Çox da müqəddəsdir Denən, Tehran, Azərbaycan Qarabağ yadıma Güney Azərbaycan yadıma düşdü darıxdım Sevgiliyim, köyündə mən mehman olaydım hər gecə Qurban olaydım hər gecə
tükənmirəm. Yoldan izlən gözümü. Sən Allah xudafərindən gəlib qurdalama qoraltından gözümü. Mən onsuz da neçə illərdir dəfn etmişəm özümü. Yağı düşmən oylağımı alandan, ay bərgüşatsız, həkərisiz, qarqarsız, akarasız, xudafərinsiz qalandan. Denən xan arazla, qan arazla gələn bu lil nə lildir? Bu gələn səs, ay el oğlu, nə batıqdır, nə zildir? Törpaq yaman niskilli baxıb, 8-9-10 ildir, zəhləm gedir hər havanı çalandan. El obamız, yurt yuvamız viran olub, talandan. Qoy qan arazın suyu durulsun, Azərbaycanımız, vətənimizin bütövlüyü bərqərar olsun. Zeynəmi, ey, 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 deşəydi, atılım üzgən oxla, ey, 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 nə kaman səsi, hicranın harayı huyu dudaqlar. Bir qərib məkanda, bir gözəl yerdə, bugün sevənlərin toydu dudaqlar. Məktublar, şəkillər gözə dərd olur, arzumuz, eşqimiz bizə dərd olur. Ay, köhnə xatirələr təzə dərd olur, arzu mürəyim də uyudu, qarlar. Şücayət deyiləm, kül olmuşam, kül. Dərdinə şərikəm, ay sarı bülbül. Soldu çəmən, soldu çiçək, soldu gül. Torpaq da, çiçək də uludu, qarlar. Roziye zeyyen, hoş günler.
qəriblik, bir miski, bir Azərbaycan var. Ey qərib məmləkət, ey qərib diyar, demə yollarımı azıb gəlmişəm. Alnıma nə yazılıb Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Gülüm, çiçəklərim, tağım oradadır. Mən burada xəstəyəm, sağım oradadır. Qayalı bulağım, tağım oradadır, xəstəyəm. Damlayam, daşlardan süzüb gəlmişəm. Özüm bil özgəyə bildirmə məni. Ağlada, ağlada, güldürmə məni. Sən Allah, qürbətdə öldürmə məni. Mən öz dastanımı yazıb, öz məzarımı qazıb gəlmişəm. Rəhmət Səlim xana. Hələ yey, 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 kəmrək, hələ dirrək, naşın. Hələ kəmrək, hələ dirrək, naşın. Hələ yorun, çıxın qaqlı yaşın. Göynətdiyini əyrin başını. Hələ qapla, a başla bəsindir. Aman, aman, aman. Ay keçəri, qalma yerə salam söylə. Dişi qalma sözdən sənələ istəbdən səsi üçün hərə ayamalə kəllim yələmin şövqlə canan sən istə. Altyazı M.K.
qardaşım, canım ciyərim, mənə Fağayevin şərəfin olsun, Qarabağların şərəfin olsun. Çox sağ ol. Çox sağ ol, qardaş, buyur. Çox təşəkkür edirəm. Mən sizlərin var olun deyirəm, baş əyirəm sizlərin qarşısına bu gəyərraq saqqallarımızın. Qarabağ şikəstəsi Azərbaycanımızın birliyi deməkdir, gücü deməkdir. Qarabağ şikəstəsi bizim hər birimizi bir məkana toplayan bir ifadı. Habil, çox sağ ol, var ol ki, ki bu sənə təşəkkür edirəm. Və bu mahnının keçən verilişlərimizin birində Habil burada olanına çox hörmətli Fazil müəllim xahiş eləmişdi. Mən buradan ona çox-çox salamlar göndərirəm. Əziz tamaşaçılarımız. Kavuz qardaşımız haqqında bir neçə dəfə məclislərdə olmuşuq. Bir dəfə də yadımdadır ki, gəldi həqiqətən də Qarabağ şikəstəsi də oxudu. Amma daha çox belə o siz tərəflərin Cənubi Azərbaycan Fars mahnıları ritminə gözəl mahnılar da oxudu ki, yəni Keşavuz bu gündən bizim gecənin səsinin ən sevilən bir qonağıdır. Həmişə dəvət edəcəm və Güney Azərbaycandan bizim çox dostlarımız var. Mənim Şot şəhərində dostlarım var, Makuda, Urmiyada, Xoyda, Salmasda, hər birini buradan salamlayıram. Və əziz tamaşaçılarımızı, gecələrimiz o qədər maraqlı, o qədər gözəl keçir. Mən bu gecəmizdə bizə və belə xidmətdə olan hər kəsə çox təşəkkür edirəm. Bizim burada bir gözəl dostumuz var, Azərbaycanımızın keşiyində duran sərhəd qoşunlarında Anar Türbəndəyev buradadır. İnşallah növbəti həftələrdə Fəday xanım, Anarı mən bura dəvət edəcəm bir ifaçı kimi. Çox gözəl ifaçıdır. Anar, biraz ayağından əməliyyat olub, hələ səsinə həkim deyib özünü zəhmətə salma. Ayağın ayağını oxumağa nə qədər var ki? Bizim gecənin səsinə bizə xidmət olan Laçın Meybelə çox təşəkkür edirəm. Fəda xanım, hər birinizə çox-çox təşəkkür edirəm. Hər biriniz var olun, Habil qardaşım, Tural bəy, Keykavuz hər birinizə və mən Laçın instrumental ansambluna çox sağ ol deyirəm. Tofiq müəllim başda olmaqla bir alqışlar istəyirəm mən Laçın ansamblu üçün. Bəli, və burada Qarabağ şikəstəsi ifa olundu. Bizim Polşa qardaşımız var, Əli Minsk şəhərindən bizə zəng gəlir. Mən buradan Minskdə olan həmvətənlərimizi salamlayıram. Hamını da tanıyıram. Və Zabit Səmədov bizim Azərbaycan bayrağını yüksəldən qardaşımızın valideynləri, övladları bizə toyunu mən idarə eləmişəm. Buradan onu salamlayıram. Və bizi Qəbələ şəhərindən Əli qardaşım bir xahiş eləyib. Əli Laçının ağrı günlərində həmişə zəhməti olan bir insandır. Bizi Sverlovdan izləyirlər, Nijni Tagildən Fərhad qardaşıma mən şəfa diləyirəm, biraz narahatçılıq var. Və Habil, çoxlu sağ xahişlər var. Elə Fazil qardaşım, Fazil müəllimində xahişidir ki, və bu Qarabağ şikəstəsinin ardınca Habil Hacıyevdən bir Laçının mənim mahnısı gəlsin. Bir gür alqışlarla Habil buyursun. Onun ardınca da inşallah hər birimiz sağollaşacaq. İnşallah gecələriniz daimi xeyirli olsun. Növbəti həftə bazar ertəsi 22:00-da görüşmək ümidi ilə mənim əzizlərim, hər birinizə xoş gün, xoş güzaran arzu edirəm. Hər biriniz var olun. Gələn həftə görüşmək ümidi ilə bir daha təşəkkür edirəm. Laçın oynamağa oxu bayıbdır. Laçın oxunanda oynama, qardaş. Adamın ürəyi laf olur şan-şan, Laçın mahnısına oynama, qardaş. Laçının alını yad əllərdədir. Həsrətdən torpağı pərdə-pərdədir. Tək Laçın yox, Qarabağ, Zəngəzur, Vedibasar, Göyçə mahalı. Yaman gündədir, Laçın mahnısına oynama, qardaş. Deyirdim, məhəbbət oxumur, o haray çəkir. Sanki gözlərindən ay fədaya qanlı yaş dökür, adamın bağrının başını sökür. Laçın mahnısına oynama, qardaş. Gün o gün olsun, Laçında Azərbaycan bayrağı dalgalansın. Bu mahnı oyun havasına çevrilsin.
həsrətinə mələ yanma yanma Bye, Lucy.